Salam hörmətli tamaşaçılar. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi və Real Televiziyasından birgə əlaqəsi olan Realda Qida veriləş efirdədir. Aparıcı mənim Agentliyin mətbuat katibi İlkin Kərimov. Gəlin əvvəlcə anonslara nəzər salaq. Bu dəfə heyvandandan insana keçə bilən xəstəliklərdən danışacağıq. Quş qripinin analizi necə aparılır? Dadından doymadığımız o vətənin sağlamlığına hansı ziyan ola bilər? Bu suallara cavablarla yanaşı, qida təhlükəsizliyi agentliyinin reydlərindən də xəbərdar olacaqsınız. Gözünüz realda qida da olsun. Bugünkü mövzunun müzakirəsindən əvvəl gəlin əvvəlcə ötən həftənin əsas xəbərləri ilə tanış olaq, sonra studiyanın qonağı ilə qarşınızda olacağıq. Qida təhlükəsizliyi agentliyinin Qarabağ və Şərqi Zəngəzur regional bölmələri yaradılıb. Agentliyin mətbuat xidmətindən verilən məlumata görə, agentliyin mövcud olan 11 regional bölməsi iqtisadi rayonların yeni bölgəsinə uyğun formalaşdırılıb. Bununla əlaqədar olaraq, işğaldan azad edilmiş əraziləri də əhatə edəcək Qarabağ və Şərqi Zəngəzur, həmçinin Mil, Muğan regional bölmələri yaradılıb. Qarabağ və Şərqi Zəngəzur regional bölmələrinin yaradılmasındakı əsas məqsəd işğaldan azad edilmiş ərazilərdə qida təhlükə sizliyi, baytarlıq və fitosanitar nəzarət tədbirlərinin görülməsi, o cümlədən həmin ərazilərə köçürüləcək əhalinin təhlükəsiz qida ilə təminatına şərait yaratmaqdan ibarətdir. Qida təhlükəsizlikli agentliyi qəhvəyə mərmər bağacığı ilə bağlı müraciət edib. Agentlik bağacığın ölkə ərazisində yayılmasının qarşısını almaq məqsədi ilə adiyyətli qurumlarla birgə qabaqlayıcı tədbirlərini davam etdirir. Aparılmış monitorinqlər zamanı müəyyən olunub ki, Azərbaycana qonşu Gürcüstandan miqrasiya edən qəhvəyə mərmər bağacığı ölkəmizin şimal-qərb və qərb rayonlarının bəzi kəndlərində müşahidə edilməkdədir. Qəhvəyi mədənə bağacığı 300-dən çox bitçi ilə qidalanaraq onlara ziyan vurur. Eyni zamanda qəhvəyi bərber zərər verici kənd təsərrifatı bitçilərinin məhsuldarlığını əhəmiyyətli dərəcədə aşağı salır. Zərər vericinin qışlamaq üçün yaşayış və köməstici binalara daxil olmasına qarşısını almaqdan ötürü bu bitçillər də pəncərlər torla bağlanmalıdır. Yaşayış binalarında dolapların və mebellərin divara söykənmiş hissələri, yığılmış əşyaların və divardan asılmış şəkillərin arxasına, xalçaların altına və bu kimi örtülü yerlərə baxılmalı, həmin hissələrdə nəzərə veriləcək aşkarlandığı təqdirdə süpürgə tozsoran və ya digər vasitələrlə toplanaraq mənfi edilməlidir. Zərər verəcəyə qarşı mübarizə tədbirləri yaz və yay aylarında da aparılmalıdır. Əkin sahələrinin müxtəlif yerlərində, xüsusilə kənar ərazilərində maksimum sayda giləmeyvə və tərəvəz bitkilərinin yarpaqlarının alt hissəsi, yarpaq tumurucuqları və meyvə saplaqlarının birləşmə yerləri diqqətlə yoxlanılmalıdır. E, eyni zamanda monitoring məqsədi ilə feromon tutucu tələlərdən, agregasiya tipli feromon topladığı tələlərdən də istifadə edilə bilər. Bu həm monitorinq məqsədi ilə, həm də mübarizə məqsədi ilə ferment tələlərindən istifadə edilməsi səmərəli üsullardan biri hesab olunur. Kimyəvi mübarizə üçün bifentrin tərkibli preparatlardan istifadə edilməsi daha səmərəli hesab olunur. Dərmanlama işləri 5-8 gün intervalla 2 dəfə həyata keçirilməlidir. Növbətə nəslərdə artım müşahidə olunarsa, dərmanlama işləri həyata keçirilə bilər. Agentlik vətəndaşları diqqətli olmağa, zərər vericiləri müşahidə etdikdə bu barədə aidiyyəti dövlət qurumlarına və Qida təhlükəsizliyi agentliyinin 1003 çağırma mərkəzinə məlumat verməyə eləcə də fərdi qaydada müvafiq tədbirlər həyata keçirməyə çağırır. Baytarlıq arayışının alınması ilə bağlı dövlət rüsumu ləğv edilib. Bu dövlət rüsumu haqqında qanuna dəyişiklik edilməsi barədə layihədə öz əksini tapır. Baytarlıq haqqında qanun vericiləyə əsasən, heyvanların, heyvan məşələli məhsulların və hammalın daşınmasına görə lisenziyalar və icazələr haqqında qanunda iki icazə növü yaranmışdır. Bu, baytarlıq araışı və baytarlıq şəhadətnaməsidir. Bu sənədlər arasında yük növüdə fərq barədə məlumat verəyəm. Baytarlıq araışı şəhər daxili və rayon daxili yüklərin daşınmasına görə verilən icazə sənədidir. Baytarlıq şəhadətnaməsi isə eyni yüklərin şəhərlər arası və rayonlar arası daşınmasına görə verilən icazə sənədidir. Məlumunuz olduğu kimi, cari ilin 9 yanvar tarixində cənab prezident tərəfindən imzalanmış qanuna əsasən baytarlıq və dövlət rüsumu haqqında qanunlara dəyişiklik edilmişdir və baytarlıq araşısına görə dövlət rüsumu ləğv olunmuşdur. Daha öncə bu rüsumun məbləği 5 manat idi. Paytarlıq araşmasına görə rüsumun ləğvi həmin icazə sənədinin alınmaması anlamına gəlmir. Sahibkarlar heyvanların, heyvan mənşəli məhsulların və xammalın daşınması üçün həmin icazə sənədinin alınması ilə bağlı Qida təhlükəsizlik agentliyinə müraciət etməlidilər. Bu gün realda qida verilişində zoonoz xəstəliklərdən danışacağıq. Əsas diqqəti yönəldəcəyik insanlara yolxan quduzluq və quş gripi xəstəliklərinə və onunla profilaktik mübarizə tədbirlərinə. Təbii ki, mövzunu studiyanın qonağı ilə müzakirə edəcəyik. Məmnuniyyətlə onu sizə təqdim edirəm. Mənim qonağım Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyinin Heyvan Sağlamlığı Şöbəsinin müdiri Qalib Əbdüləliyevdir. Qəlib, məni xoş gördük sizi. Xoş gördük. İlk öncə istəyirəm ki, hal-hazırda elə başlayırıq quduzluq xəstəliyi ilə bağlı dünyada mövcud vəziyyət nə yerdədir və bizi qabaqlayıcı tədbirlər görməyə nə vadar etdi. Çox sağ olun. Hazır ki, dünyada insanlar üçün təhlükəli olan heyvan xəstəliklərindən biri də quduzluqdur. Və bunun təhlükəlik dərəcəsi ona görədir ki, quduzluğun insanlara yoluxması vahşi heyvanlar vasitəsilə də ola bilər, sahibsiz heyvanlar vasitəsilə də ola bilər və çox vaxta bunun müalicəsi səmərəsiz olur və insanda ölümlə nəticələnir. Ümumdünya statistikasına müraciət eləsək, hər il təqribən 60 min nəfər insanın quduzlu səbəbindən dünyasını dəyişməsi halına rast gəlinir və eyni zamanda 15 milyondan da çox insan məcburi olaraq quduzğa qarşı vaksinasiya olunur ki, bu da böyük iqtisadi itkilər gətirib çıxarır. Ona görə də, yəni e, dünya heyvan sağlamlığı təşkilatı digər beynəlxalq təşkilatlarla bir yerdə belə bir hədəf müəyyənləşdirilib ki, 2030-cu ilə qədər sahibsiz heyvanlar vasitəsilə yolxan quduzluq e, məsələsi aradan qaldırılsın, sıfıra endirilsin. E, buna görə də çox böyük tədbirlər həyata keçirilir və dünyanın bir sıra ölkələri, e, o cümlədən də Avropa Birliyinə daxil olan ölkələr demək olar ki, xəstəlikdən azad formaya gəlib çatdıblar. Və hazırda biz də o təcrübədən istifadə edərək bir sıra profilaktik tədbirlər həyata keçirməyə başlamışıq. Əsas hansı tədbirlərdir və təbii ki biz bu barədə aqetdiyi olaraq bir məlumat da yaydıq. Qida təhlükəsizliyi aqetdiyi adiətli qurumlarla birlikdə peyvəndləmə işinə aparacaq. Hansı formada olacaq, hansı rayonlarımızı əhatə eləyəcək və hansı vərşi heyvanlara qarşı bu vaksinasiya aparılacaq. Bəli, bizdə ə, ənənəvi olaraq profilaktik peyvəndlənmələr həyata keçirilir, xüsusən sahibli itlərə qarşı ansı qeydiyyatdadır və bir də ki, yoluxmaya məruz qalmış digər heyvanlara qarşı profilaktik tədbirlər aparılır. Amma son bir neçə ildə biz aldadıcı yem formasında vaksinlə sahibsiz heyvanların da peyvəndlənməsinə başlamışıq. Bu nəticələr yaxşıdır və e, bizim son 2 illə apardığımız təhlillər onu göstərir ki, daha çox Şəki-Zaqatala bölgəsində meşəlik ərazilərində, ona yaxın yerlərdə vəhşi heyvanlar vasitəsilə xəstəliyin törədilməsi halına daha çox rast gəlinir. Vəhşi heyvanlar dedikdə xüsusən tülkü, çaqqal, canavar bu kimi heyvanların e, digər kənd təsərrüfatı heyvanlarına hücumu, hətta insanlara hücum halları rast gəlinir. Ona görə də biz hədəf kimi götürdük ki, bu dünyada qəbul olunmuş çox mütərəqqi təcrübədir ki, aviasiyanın köməyi ilə aldadıcı yemlərin e, meşə massivlərinə, heyvanların yuvalarının yaxınlıqlarına səpərilməsi ilə aldadıcı yem vasitəsilə peyvandlama aparılsın. Qeyd edəlim ki, bu təcrübə bizim ölkəmizdə birinci dəfə tətbiq olunacaq və üzümüzə gələn həftə biz bunu yerinə yetirəcəyik. E, demək, Şamaxı, Ağsu, İsmaillı davam edərək Balakən Gürcüstan Respublikasının sərhədinə qədər Meşə mahsibində kənd ətrafı təqribən 1 3 kilometrə yaxın zolaqda bu azad edici yemlərin paylanması aparılacaq və bu yemlərin tərkibində hər bir yemin tərkibində bir doza vaksin var ki, vəhşi heyvanlar onu tapıb yedildikdə immun statusa gəlirlər. Hə. Ümid edirəm siz dediniz hansı ərazilərimiz risk zonasına belə deyək də aiddir və əsasən vaksinasiya ətiyən vəşi heyvanlara qarşı aparaca doğrudurmu? Bəs e, sahibsiz heyvanlar deyək, onla bağlı bir təhlükə varmı elə götürə paytaxtımızın özünü, Bakı şəhərini, küçələrdə biz tez-tez müşahidə edirik sahibsiz heyvanlara və s. Yai, belə bir planda varmı quduzlu xəstəliyin yayılmasında? İsə it, itlə et yenə evanlar qrupuna aidddir və bizim respublikamızda olan sahibsiz heyvanlar daha çox sahibsizliklərdir və bəzi hallarda bişiklər də rol oynayırlar. Bu sahibsiz heyvanlar ona görə təhlükəlidir ki, bu heyvanlar nəzarət olmadan törüyüb çoxalıb artırlar. Hər yerdə, xüsusən harda yem tapırlarsa, yaşayış yerlərində, şəhərlərdə, qəsəbələrdə, kəndlərdə ictimai yerlərin ətrafında, ictimai yaşama müəssisələrinin ətrafında, bəzən məktəblərin, uşaq bağçalarının yaxınlığında məskunlaşırlar və bunların daha çox insanlara, bəzi hallarda məktəblilərə, yaşlı adamlara hücumu qeydə alınır. Ona görə də digər heyvanlardan fərqli olaraq hansı ki, qeydiyyatdadır, mütləq hemişə baytar nəzarətindədir. Bunlar da peyventləmə aparılır. Amma son bir neçə ildə biz demək aldadıcı GM vasitəsi ilə sahibsiz itlərdə də peyvəntlə məmni aparılması həyata keçirilir. Amma bütövlükdə sahibsiz heyvanların idarə olunması ilə əlaqədar təcrübə bir qədər müxtəlifdir. Yəni bizim ölkəmizdə də artıq bu təcrübə formalaşıb ki, sahibsiz heyvanlar üçün sığınacaqlar yaradılır. Onlar çöldə qeydiyyata gətirilir, məskunlaşma yerləri müəyyən edilir. Sahibsiz heyvanlarda sterilləşmə aparılır ki, türüb nəsil verib artmaq bir az bir qədər dayansın. Ancaq profilaktika olaraq bu heyvanların üzərinə həm quduzğa qarşı vaksinasiyadır, həm bir sıra daxili xəstəliklərə, parazitlərə qarşı vaksinasiyalardır, daha doğrusu kimyəvi işlənmələrdir və ə, ə, eyni zamanda bu heyvanların qaytarılıb əvvəllərki yerlərinə buraxılıb nəzarətdə saxlanılmasıdır. Bu belə tədbirlər həyata keçirilir. Ə, əməli tədbirləri dedik. Əlbəttə ki, bu işdə həm də o önəmlidir ki, maarifləndirmə aparsın. Təbii ki, biz ağ etdiyi olaraq bu işi də öz üzərimizə götürmüşük. Müxtəlif çap materialları hazırlamışıq və ümumiyyətlə bu tip xəstəliklərlə mübarizədə əhalinin əsas bilməli olduğu məsələlər nədən ibarətdir? Burada qeyd eləyim ki, hər bir tədbirin mahiyyətindən asılı olaraq həm heyvan sahibi olan, həm heyvan sahibi olmayan əhali müxtəlif sosial təbəqələrin üzərinə müxtəlif öhdəliklər düşür. Məsələn, eee bu e, sahibsiz heyvanların və vəhşi heyvanların eee bu aldadıcı yem vasitəli peyvəndlənməsiində hər bir vətəndaşın üzərinə düşən öhdəlik ondan ibarətdir ki, əgər bu peyvənd vasitəsinə, onu qeyd edeyim ki, briket formasındadır, e, təqribən cibret qutusu ölçüsündə. Ona rast gəldikdə toxunmasınlar, bir yerdən. Rəngi və s. deyə bilərikmi? Yəni, e, yəni e, müşahidə etsə e, ona belə, toxunmasın. E, qara dia rəngindədir təqribən. Aha. Müəyyən qədər ət qoxusu var. Heyvanlar üçün cəlbedicidir. Yaxşı olar ki, buna toxunmasınlar. Toxmasın. Elə qalsın, hara tullanıbsa orada qalsın ki, bunu heyvan tapsın, yesin. Onun qeyd edeyim ki, bu insanlar üçün təhlükəli deyil. Hı hı. Və o elə dozalaşdırılıb, elə hazırlanıb ki, əgər bir vəhşi heyvan bir neçə pay götürüb yesə, yenə də onda xəstəlik əmələ gəlmir. Bu sırf Yəni orqanizmdə vaksin o, o dozadadır ki, immunitet əmələ gətirə bilən səviyyədədir. E, digər tərəfdən həm sahibsiz heyvanların, ətrafda olan sahibsiz heyvanların idarə olunmasında e, heyvanların, vətəndaşların üzərinə müəyyən öhdəliklər düşür ki, bu heyvanlara qarşı birinci qədər rəftar olunmasın. E, sonra heyvanı müəyyən yerdə əgər vətəndaşlar tərəfindən eyni yerdə müəyyən yemlə həmişə təmin etmə həyatda keçirilirsə bu heyvanların bir yerdən başləyib miqrasiyası baş vermir. Belə olan hallarda bilmək olur ki, dəyək ki, kəndin falan hissəsində həmişə falan sayda it toplanır. Artıq buna qarşı tədbir görmək də mümkün olur. Amma sahibli heyvanlara gəldikdə isə vətəndaş şərait yaratmalıdır ki, bütün xəstəliklərə qarşı, o cümlədən də quduzluq xəstəliyinə qarşı profilaktik peyvəndlərin əməllərinə aparılmasına şərait yaratsın. Baytar həkimləri orda gərib öz işlərini görməsi üçün həm vaxt baxımından, həm heyvanın dəyəki fiksasiyası olunub təqdim olunması baxımından öz üzərinə düşən öhdəlikləri yerinə yetirsin ki, bu bunu vətəndaşlarımız etməlidirlər. Qədim müəllim biz quruuzluq xəstəliyi barədə danışdıq. İndi istirəyim ki, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının elə agetdiyimizə testis məlumatları daxil olur, o cümlədən quş qrip ilə bağlı, dünyada bu sahədə vəziyyət necədir və ölkəmiz bax bu çıxış yolları nədə görür, hansı tədbirlər həyata keçirilir. Quş qrip xəstəliyi, xüsusən yüksək patogenli quş qrip xəstəliyi hazırda dünyada ən çox problem yaradan heyvan xəstəliklərindən biridir. Və son 2 ilin statistikası göstərir ki, baxmayaraq ki, xəstəlik başlayanda bu çiynuq şərqi asiya ölkələrində başlamışdı. Amma son 2 ildə artıq Avropada da xəstəlik endemik formaya gəlib çatıbdı. Və biz siz qeyd etdiyiniz kimi dünya heyvan sağlamlığı təşkilatından mütəmadi olaraq hər gündəlik məlumatlar alırıq və təşkilatında beynəlxalq ticarəti təşkil etməyində öz tövsiyələri, qaydaları var ki, risk daşıyan məhsulların bir yerdən başqa yerə daşınmasına məhdudiyyətlər tətbiq olunur. Və hazırda da bizim ə, ölkəmizin bir 70-ə yaxın ölkəyə qarşı belə məhdudiyyətlərimiz var və ə, məhdudiyyətlərin qoyulması və götürülməsi mütləq Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının məlumatlarına əsaslanır. Bəzən bir el ölkə olur ki, elə yoluxma ocağı olur ki, orada xəstəlik də ki, 3 ay davam edir, bəzən 1 il davam edir. Bu bundan asılıdır və onu da qeyd etmək lazımdır ki, bizim ölkəmiz yüksək patogenli quş gripinə görə risk bölgəsində yerləşir. Ona görə ki, köçəri quşların miqrasiya marşrutları bizim ölkəmizin üzərinə keçir və hər il zamanı köçəri quşlar ölkəmizdə də məskunlaşır, qalır. Birisində o, ilimdən əsll olaraq ilimi dəyişməsindən əsll olaraq bəzən həftələrlə köçəri quşlar bizim müxtəlif ərazilərdə, xüsusən su tutarlarında, Kür-Aras çayı, Xəzər dənizi akvatoriyasında müəyyən ərazilərdə toplaşıb qalır sonra müəyyən müddətdən sonra öz marşrutlarına davam edirlər. Ki bu da böyük epizootik risk yaradır. Buna görə Noyabr bu ilin Noyabr ayından növbəti il May ayına kimi, hansı ki həm yay, həm də payız miqrasiyası əhatə olunur, hər ayda bir dəfə risk zonalarında monitorinqlər keçirilir. Və indi biz bu il üçün birinci monitorinqi hazırlayırıq. Bu Yanvar ayının 3-cü 10-nə gündə həyata keçiriləcək zərurət yarandı daha sıx intervalla bu işləri monitorinqlərə həyata keçirəcək. Burada vətəndaşların üzərinə bir öhdəlik düşür ki, öz saxladığı quşları, istər iri həcmli sənaye təsərrüfatları olsun, istər kiçik ailə təsərrüfatları olsun, mütləq xarici, yəni köçəri quşlarla bəli. təmasının təmasını qarşısı təmasını, alınsın. Təmasını. Eyni zamanda qulluq əşyaları, quşlara verilən yemlərin də köçər quşlarla təmasının qarşısı alınsın. Ən ən mühüm tədbir bu məna verir. Təbii ki, həm də lazımdır ki, sanitariya gigiyena qaydaları da əməl olunsun. Bu da vacib şərtlərdən biridir. Təşəkkürlər. Biz söhbəti davam eləyəcəyik. Hal-hazırda bir bağlantımız var. Quş qripinin analizi ümumiyyətlə necə aparılır? Bununla bağlı əməkdaşımız Fatma Abdulla bağlantıdadır. Salamlayırıq sizi Fatma. Buyurun. Bəli, biz hazırda Qida Təhlükəsizliyi İnstitutunun mərkəzi baytarlıq laboratoriyasının nəzdində fəaliyyət göstərən səyyar laboratoriyadayıq. Bu gün xüsusi təhlükəli heyvan xəstəlikləri haqqında danışacağıq. Yanımda mərkəzi baytarlıq laboratoriyasının əməkdaşı Xatun Hüseynova var. Xatın xanım, xoş gəldiniz sizə. Salam, xoş gəlmisiniz laboratoriyamıza. Təşəkkür edirəm, xatın xanım. Hazırda biz səyyar laboratoriyadayıq. İstərdim bu haqqda danışaq və xüsusilə də Xüsusi təhlükəli heyvan xəstəliklərinin analizini bu laboratoriyada necə aparırsınız? Bu aqta bizə ətraflı məlumat verəsiniz, eşidəy sizi buyurun. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun bir mərkəzi baytarlıq laboratoriyası və onun təbiliində olan 4 regional bölməsi və 3 regional sax laboratoriyası fəaliyyət göstərir. Bu laboratoriyalar xüsusi təhlükəli heyvan xəstəliklərinin diaqnostikası üzrə ixtisaslaşmışdır. Bundan əlavə laboratoriyanın səyyar və səhra laboratoriyaları laboratoriyaları fəaliyyət göstərir. Bu laboratoriyaların üstün cəhəti ondan ibarətdir ki, bu laboratoriyalar ölkənin istənilən ərazisində, hətta ucdar kəndlərdə belə fəaliyyət göstərmə qabiliyyətindədir. Laboratoriyalar, məsələn, səhər laboratoriyası qısa müddət ərzində istənilən bölgədə qurula bilər və sınaq metodlarını həyata keçirə bilər. Hal-hazırda laboratoriya səyyar laboratoriyadayıq. Laboratoriyamız bütün lazımi cihazlarla təchiz edilmişdir. Hal-hazırda xüsusi təhlükəli xəstəliklərdən biri olan quş qripi xəstəliyinin ilkin diaqnostikasını immunoferment analizi analizi olan eliza mayne metodu ilə həyata keçirilir. Aha, təşəkkür edirəm xanım, belə ətraflı məlumat verdiyiniz üçün. Xatırladım ki, biz Qida Təhlükəsizliyi İnstitutunun mərkəzi baytarlıq laboratoriyasının nəzdində fəaliyyət göstərən səyyar laboratoriyadan sizdə birbaşa bağlantıdaydıq. Mənim bu dəfəlik sizə çatdıracaqlarım bu qədər idi. Söz yenidən sizdədir. Təşəkkür edirik Fatma. Bir də xatırladıram ki, bugünkü realda qida verilishində biz quduzluq xəstəliyi ilə eyni zamanda quş qripindən danışırıq. Söhbəti studiyanın qonağı ilə davam etdiririk. Bir də xatırladım ki, mənim qonağım Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdürü Qalib Əbdullayevdir. Qədiməm söhbətimizin bu yerində istəyirəm ki, quş qripinin dünyada və yaratdığı iqtisadi fəsaddayla bağlı da danışaq. Bəs bunun ölkəmizə deyək ki, hansısa bir iqtisadi zərərləri varmı? Bəzi statistik rəqəmləri deyə bilərəm ki, bizim ölkəmizdə istehsal, yəni yumurta istehsalı 100% və onun üzərindədir. Amma ət istehsalı tam istehlak həcmində deyil. Ona görə müxtəlif idxalat həyata keçirilir. Amma onu qeyd eləyim ki, hazırda ıı, quş qripi baş verən ölkələrə görə ki, hansı ki bizim məhdudiyyətimiz var. Bunun bu idxala o qədər nəzərə çarpacaq dərəcədə təsiri yoxdur. Yəni bizim əsas idxal etdiyimiz ölkələr və həmin ölkələrin tərkibindəki müəssisələr sağlam zonalardadır. Onu da mən qeyd eləyim ki, məhdudiyyət tətbiq olunanda ümumdüni heyvan sağlamlığı təşkilatının təlimatına görə zonalaşma prinsipi dəyilən bir prinsip, yəni xəstəlik baş vermiş ocağın ətrafında müəyyən radiusda təqib olunur və bu coğrafi informasiya sistemi vasitəsilə izlənir. Hazırda bizim e, yəni qiymətlərin dəyişməsi üçün, artımının olması üçün bu hər hansı bir əsas yarada bilmir. Amma digər tərəfdən quş qripi xəstəliyi külləvi tələfatata səbəb ola bilər. E, ona görə də e, təsərrüfatçılarımız çalışmalıdırlar ki, biotelifəssit tədbirlərinə, baytari sanitariya tədbirlərinə düz şəkillə əməliyyat seçmək ki, xəstəlik baş verməsin və belə ziyanla üzləşməsin. Digər tərəfdən bunu daha təhlükəli tərəfondan ibarətdir ki, quş grip xəstəliyi, xüsusən Yusep patogen tip H5N1, H7N1 vəsait bunlar insanda da xəstəlik yaradır, bəzən ölümlə nəticələnir. Bu bizim bir azı təcrübəmiz bizim respublikada baş verdiyi vaxtlar olur. Ona görə də bu bütün iqtisadi tərəflər bir tərəfə bunu mütləq nəzər almaq lazımdır. Çox sağ olun qədim mənim. Təşəkkür edirəm sizə, minnətdaram. Siz sağ olun dəvət üçün, çox sağ olun. Sağ olun ki, gəldiniz studiyaya, suallarımızı cavablandırdınız. Hörmətli tamaşaçılar, bu gün biz realda qida verilişində quduzluq və quş qünüpü xəstəliyi ilə danışırdıq. Mənim qonağım Qida Təhlükəsizliyi Agentliyinin Heyvan Sağlamlığı şöbəsinin müdürü, Respubikanın Baş Dövlət Baytarlıq Müfəttişi Qalib Əbdüləliyev idi. Real də qidaya baxırsınız, ov vətindən istifadə edənlərə tövsiyələrimiz olacaq. Ümumiyyətlə ovlanmış çöl quşları və heyvanlardan hansı təhlükəli xəstəliklər yarana bilər? Bu haqda əməkdaşımız Fatma Abdullah'ın reportajı var. Gəlin izləyək. Hazırda ovçuluqla məşğul olanların sayı az deyil. Əgər sizin də bu sahəyə marağınız varsa, diqqətli olun. Çünki ov vəti ilə düzgün davranmadıqda bu insan sağlamlığı üçün bəzi təhlükələr yarada bilər ət enerji və protein mənbəyi olmaqla, həm də bioloji dəyərə malik məhsuldur. Ətinin kimyəvi tərkibi heyvanın növü, yaşı və bəslənməsindən aslı olaraq fərqli olur. Çöl heyvanlarının əti isə aktiv həyat sürdüklərinə və ekoloji təmiz sahələrdə məskunlaşdıqlarına görə insan sağlamlığı üçün daha faydalıdır. Faydası ilə yanaşı, çöl heyvanlarının ətininin istehlaki bir sıra təhlükələr də yarada bilər o heyvanlara və quşlarına xas olan infeksiya və invazyon xəstəliklərdir ki, ə, bunlardakı insan sağlamlığına təhlükə yarada bilər. Məsələn, belə bir xəstəliklər, məsələn, quduzluq, qarayara, leptospiroz, listerioz, salmoneloz, arnitoz, khlamidioz, quş gripiki kimi təhlükəli xəstəliklər. Bu xəstəliklər azanas olduğuna görə bu insan da yoluxa bilər və ona görə bu xəstəliklər həm də bizim ölkəmizə endemik olduğuna görə, heyva o heyvanları, yəni vəhşi heyvanlar həm də daşıyıcı olurlar bu xəstəlikləri. Buna görə də xüsusilə ovçular diqqətli olmalıdır. Ov zamanı sanitariya gigiyena qaydalarına mütləq şəkildə riayət olunmalıdır. Həm də ovçular heyvan xəstəlikləri barədə kifayət qədər məlumatlı olmalı, yalnız ov üçün ayrılan sahələrə üst tutmalıdırlar. Ov prosesində Heyvanın ə, qanı mütləq şəkildə axıltdırmalıdır. Tədarük edilən ət soyulmalıdır. İfrazatlar ə, ov ərazidən götürülməlidir və dezinfeksiya edilməlidir. Çi və yarımbişmiş halda ət istifadə, istehlak olunmamalıdır. Ov ət və ət məhsulları ilə təmasda olduq halda əllər mütləq şəkildə sabunla yuyulmalıdır. Bundan başqada alətlər və ə, ə, sətillər mütləq şəkildə dezinfeksiya olmalıdır. Mümkün olmadığı halda isə yandırılmalıdır. Ət və ət məhsulları isə baytar nəzarətindən keçməli, baytarlıq sanitariya ekspertizasına cəlb edilməlidir. Bununla yanaşı ovçular ov ərazisində hər hansı vəhşi heyvan və ya quş cəsədi gördükdə müvafiq ovçuluq təsərrüfatlarına məlumat verməlidirlər. Yanvarın 1-dən etibarən qida təhlükəsizliyi haqqında qanun qüvvəyəminib. Agentlik əməkdaşları qanundan irəli gələn tələblərlə bağlı yoxlamalar aparır, sahibkarlara xidmətlərini yeni tələblərə uyğun qurmaqla bağlı tövsiyələr edirlər. Artıq bəllidir ki, 2023-cü ilin yanvarın 1-dən etibarən Qida təhlükəsizliyi haqqında qanun qüvvəyə minib. Bununla bağlı olaraq Qida təhlükəsizliyi agentliyi əməkdaşları qida obyektlərində maarifləndirici monitorinqlərə başlayıb. Məqsəd həmin obyektlərin fəaliyyətinin qanuna uyğun qurulması və obyekt əməkdaşlarına qanunda yer alan yeniliklərin izah edilməsidir. Qida obyektlərində fəaliyyət göstərən və qida məhsulları ilə birbaşa təmasda olan işçilər, tibbi ə ilkin və dövri tibbi müayinələrdən keçirilməli və gigiyenik tələmlərə cərb olunmalıdır. Qida məhsullarının o ticarət obyektlərində satışına icazə verilir ki, həmin ticarət obyektlərinin qida təhlükəsizliyi baxımından texniki normativ hüquqi adların tələblərinə uyğunluğu, qida təhlükəsizliyi agentliyi tərəfindən təsdiq edilsin və ya həmin ticarət obyektləri qida təhlükəsizliyi agentliyi tərəfindən qeydiyyata alınsın. Deyilən tələblərdən biri də ölkəyə idxal olunan qida məhsullarının etiketlərində müvafiq xarici dillə yanaşı Azərbaycan dilində də məlumatların mütləq şəkildə yer almasıdır. Sahibkarların nəzərinə çatdırmaq istəyirəm ki, hal-hazırda qida obyektlərində, qida təhlükəsizliyi haqqında qanunun tələblərindən irəli gələn məsələlərin izahi ilə bağlı maarifləndirici monitorinqlər aparırıq və bütün sahibkarları öz fəaliyyətlərini qida təhlükəsizliyi haqqında qanun tələblərinə uyğun vurmağa çağırırıq. Bir daha xatırladım ki, vətəndaşlar qida təhlükəsizliyi haqqında qanunun tam mətnilə agentliyin avsan.gov.az saytından tanış ola bilərlər. Həmçinin sahibkarların da yeni qanunla əlaqədar suallar yarandığı təqdirdə agentliyin 1003 çağrı mərkəzinə zəng vuraraq müraciət edə bilərlər. Bu günlük bu qədər realda qida verilişinə baxırdıq. Aparıcı mən edim, agentliyin mətbuat katibi İlkin Kərimov. Hər həftənin çarşamba axşamı saat 15:20-dən etibarən proqramımızı izləyə bilərsiniz. Təhlükəsiz qida ilə sağlam qalın.